Xoş gəlmisiniz, özünüzü təqdim edin. Acalov Nəbi Mehdioğlu. Bir neçə gün bundan əvvəl sosial şəbəkələrdə sizin foto şəkliniz paylaşılmaqla Tofiq Yaqublu işində şahid olaraq istintaq və məhkəmə proseslərində yalançı şahidlik etdiyiniz barədə məlumatlar yayılıb. Buna münasibətiniz necədir? Bununla bağlı onu deyə bilərəm ki, mart ayının 22-si günorta radələrində 8-ci kilometr bazarından çıxan zaman orada insanların toplaşdığını gördüm. Mən də həmin yerə yaxınlaşdım. Orada məlum oldu ki, orada yol nəqliyyat hadisəsi baş verib, iki avtomobil toqquşubdur. 17 markalı avtomobillə, səhvələrimizə Toyota markalı avtomobil. Hadisələ bağlı orada olan yol polisi inspektoru mənə yaxınlaşaraq xahiş etdi ki, mən avtomobillərin dayandığı vəziyyətdə onların ölçülərini, yolun ölçülərini götürəcəm və foto şəkillərini çəkərək sxem tərtib edəcəm və akt tərtib edəcəm. Siz də könüllü olaraq mənim hərəkətlərimi müşahidə edərək aktı və sxemi imzalayasınız. Mən də özüm könüllü olaraq buna razılıq verdim. Kənardan həmin polis əməkdaşının hərəkətlərini müşahidə etdim. Yolun ölçülərini çəkib, maşınların hadisədən sonra dayandıqları vəziyyətləri çəkib, sxem tərtib etdi və akt tərtib etdi və həmin aktları mən imzaladım. Sənədləri, aktı və sxemi imzaladım və oradan da çıxıb getdim. Məhkəmə prosesindən sonra, elə bir 4-5 aydan sonra mənə məhkəməyə dəvət olundu. Və mən bildirdim ki, məhkəməyə səhhətimlə bağlı gələ bilməyəcəm. Bununla bağlı isə poçt vasitəsilə telegram yazdım özümüz xəttimlə və həmin burada qeyd etdiklərimi telegramda bildirdim. Yəni, hadisə baş verdikdən sonra məmura gəldiyimi və orada şahidi olduqlarım nə proses olubsa, onları bu telegram sosial şəbəkələrdə də paylaşılıb. Yəni, orada yazılanları mən şahid olmuşam. YouTube sosial şəbəkəsində sizin adınızdan hansısa səs siyasi yazılıb? Həmin səs siyasi ilə bağlı nə deyə bilərsiniz? Səs siyasi ilə bağlı onu deyə bilərəm ki, sosial şəbəkələrdə mən ittiham olunuram ki, Tofiq Yaqublunun cinayətində şahidlik eləmişəm. Lakin mən Tofiq Yaqublunu orada bildirmişəm ki, Tofiq Yaqublunun cinayəti ilə bağlı mən heç bir sənədə, heç bir yerdə imza atmamışam. Yəni, onunla bağlı hər hansı bir yerdə mənim imzam varsa, o imza mənim imzam deyil. Mən sadəcə olaraq yol nəqliyyat hadisəsi ilə bağlı tərtib olunmuş akta və sxemə imza etmişəm. Bundan başqa cinayətlə bağlı mən heç bir sənədə imza eləməmişəm. Və onu da səs yazımda bildirmişəm ki, mən cinayətlə bağlı heç bir yerdə imza etməmişəm. Əgər hər hansı bir yerdə həmin cinayətlə bağlı mənim imzam varsa, o mənim imzam deyil. Sonda istimaiyyətən siz sözünüz var mı? İctimaiyyətə sosial şəbəkə istifadəçilərinə və sosial şəbəkədə olan bəzi kanallara, kanalların istifadəçilərinə bildirmək istəyirəm ki, yəni hər hansı bir insan barəsində yəni, tam dəqiqləşdirilməmiş heç bir məlumat paylaşmasınlar. Yəni, mənim barədə yalancı şahid olmağım barədə məlumatlar paylaşılıbdır. Yəni, bunun əsassızdır. Mən heç bir yerdə şahidlik eləməmişəm. Sadəcə hadisənin hal şahidi olmuşam. Lakin dəqiqləşdirilməmiş məlumatlar tam aydınlaşdırılmamış bu barədə paylaşımlar edirlər və bu da ictimaiyyət arasında qınağa səbəb olur. Yəni, xahiş edərdim ki, belə məlumatlar nəinki mənim barədə, heç kim barədə paylaşılmasın və yanlış fikirlər oyanmasın heç kim barədə.